mevsimin sonunda ben 27 il kardeşini görmeyen bacıya şad haber verdim, Gülnaz Hanım. Ona dedim ki, kardeşin hakkında, onun hayatta olmasıyla bağlı haberi veririm sana. Ama sana bir sözüm var. Seni Moskova'ya özüm alacağım. Söz verdim ve sözümü tuttum. Gülnaz Hanım'ı da götürdüm, geldim Moskova'ya. Anasının, atasının mezarına gelmeyen, yani bütün bunları koyuyorum bir kenara. Vətəni üçün darıxmayan bir kardeşe göre Moskova'ya kadar gelmeye değerdim ay Gülnaz Hanım. Anam dedi ki, Gülnaz, seferi taparsan, ben de anamın sözüne göre, onun ziyaretine göre, ben de istiyorum ki, o gelip, onunla gidip, ben yoksa ana atamın kabrine gidebilmirim. Gidebilmirim, sefersiz korkuram ki orada ölüm eliyorum, infaz bırak. Onu geri gelebilirim. Necid söz vermişim, istiyorum ki seferde beni aparım. Ben taşa düşmürüm ki niye bırakmırlar? Onun yoldaşı, onun kaynanası niye bırakmır? Niye benim için düşmençil gelirler? Ben ne inirim? Beni tarmamış, niye böyle için pis karar verirler? Kimdiler ah onlar? Kimdiler? Görsəz ki, o xəstədir, ağır vəziyyətdədir. Onu burada qoyub gedəcəksən, yoxsa özündən Azərbaycana aparacaqsan? Yox, özümdən Azərbaycana aparacaq. Mən nə deyirsən, özümdən Azərbaycana aparmaq istəyirəm. Yəni, deyirsən, həyat yoldaşının qızının əlindən alıb aparasın. Mən neyim, sənə qurban oldum, mən neyim? Ona görə ki, onlar da mənə it əzabı verir. Ürəyim partlayır, axı. Qurbət bana zor geliyor. Gurbet bana zor geliyor. Aman annem, gurbet bana zor geliyor. Ben öleyim. Kardeş bacıdan imtina etti. Kardeşin kızı o görüşün alınmaması üçün əlindən gələn etdi. O yüzden keçən mövsümdə Gülnaz xanım qardaşı ilə üz-üzə gələ bilmədi. Amma indi səni axtarıramın çəkiliş heyəti yenidən səfərin yaşadığı İvanov vilayətindədir. Gülnaz xanım da mənimlədir. Bəlkə də o bugün 27 ildən sonra qardaşını görəcəkdir. Tez-tez mənə deyir ki, ay xoşqədəm xanım, biz çatmadıq mı? Ay xoşqədəm xanım, qardaşın məni gözləyirmi? Deyə bilmirəm ki, bəlkə də qardaşın səni qəbul etməyəcəkdir. Amma özü mənə xahiş etdi ki, məni apar, qoy, mən öz gözlərimlə görüm ki, qardaşın məndən imtina etdi. Əgər o bu dəfə də sizi qəbul eləməsə, mən çox pis olacağım. İndi istədiniz gətirdim, amma yenə fikirləşin, bəlkə geri qayda. ...27 ildən sonra Gülnaz xanımı götürdüm, gətirdim Rusiyaya, İvanov vilayətinə, qardaşını. Təsəvvür edin ki, orada hələ yolda Gülnaz xanımın danışdıqları var. Yəni, qısa-qısa tamaşaçıların diqqətinə biz onu çatdırdıq.